Axşamınız xeyir. Uşaqlara vətəni sevməyi öyrətmək lazım deyil. Siz onlara vətəni tanıdın, özləri sevəcəklər. 1970-ci illərin sonunda Nürəddin Rzayev və Bəxtiyar Vahabzadə bu görkəmli alimin evinə qonaq gedirlər. Söhbət əsnasında hər üç mütəfəkkir Azərbaycanın müstəqilliyi ilə bağlı öz arzularını dilə gətirir. Həmin alim isə deyir, ən böyük arzum budur ki, bir gün qapımız döyülsün, gedib açım görüm ki, əlində süngülü tüfəng olan türk əsgəridir. Soruşsun ki, kommunist Xudu Məmmədov burada yaşayır, deyim ki, bəli, mənəm. Desin ki, biz Türkiyədən gəlmişik, Azərbaycandakı sonuncu kommunist olan Xudu Məmmədovu güllələməyə. Qəlbi Azərbaycanın müstəqilliyi üçün döyünən və dayanan görkəmli alim Xudu Məmmədov. Tarixçi İqrar Əliyev Moskva mətbuatında seminar iştirakçılarını pan-türkist adlandırır. 1988-ci il 15 oktyabrda Üzeyir Hacıbəylinin Bakıdakı ev müzeyində görüşdə iştirak edən Xudu Məmmədovun ürəyi qəfildən dayanır. Böyük alim 2. Fəxri Xiyabanda dəfn edilib. Azərbaycan dilində çap edilmiş qəzet Əkinçi. Bəs nəşri ilə milli mətbuatımızın əsasını qoyan qəzet niyə Əkinçi adlandırılmışdı? Bu qəzetdə hansı görkəmli mütəfəkkirlər işləyirdilər və sonradan Əkinçi hansı səbəblərə görə bağlanıldı? Əkinçi qəzeti sonradan Azərbaycan mətbuatı üçün bir yol göstərən oldu. Əkinçidən başlayaraq Azərbaycan mətbuatının keçdiyi inkişaf yolu.
Nə etməli? Hər kəsi çağırıram, gəlmir. Göstərirəm, görmür. Deyirəm, eşitmir. Axırda gördüm ki, onları haraylayıb çağırmaqdan başqa əlac yoxdur. Olmaz ki, mənim sözümə eşidənlərdən heç biri qanan olmasın. Azərbaycanda mətbuatın əsasını qoyan Azərbaycan dilində işıq üzü görən ilk milli qəzet Əkinçi 19-cu əsrin ikinci yarısında ölkədə milli mətbuatın yaranması artıq zamanın tələbi idi. Bunu başa düşən Həsən bəy Zərdabi qəzet nəşri üçün Qafqazlılara rəğbəti ilə seçilən Bakı qubernatoru Dmitri Staroselskiyə müraciət edir. Dmitri Staroselski Həsən bəy Zərdabiyə məsləhət görür ki, qəzetin adını Əkinçi qoysun. Güya qəzet ancaq əkin və ziraətdən danışacaq. Senzorluğu da qubernator öz üzərinə götürür. Beləliklə, böyük fədakarlıq nəticəsində Həsən bəy qəzetin nəşrinə icazə ala bilir. Rusiya İmperiyasının müsəlman əhalisi üçün çap edilən ilk qəzet olan Əkinçinin birinci nömrəsi 1875-ci ilin 22 iyulunda Bakıda qubernator mətbəsində nəşr edilir. Qəzet ayda 2 dəfə 300-400 tirajla nəşr olunurdu. Həsən bəy İstanbuldan xüsusi ərəb mətbəə şrifləri gətizdirir. Qəzetdə Nəcəf bəy Vəzirov, Əskər Ağa Görani, Məhəmməd Tağəlizadə Şirvani, Mirzə Fətəli Axundzadənin yazıları dərc edilirdi. Əkinçi üstü örtülü şəkildə olsa da, çarizm üsul idarəsini, onun yürütdüyü müstəmləkəçilik siyasətini tənqid edirdi. Qəzet həm də dini xurafat və möhfumatçılığa qarşı da mübarizə aparırdı. Onun səhifələrində qadınların təhsil alması və mariflənməsi təbliğ olunurdu. Həsən bəy Zərdabi Əkinçidə ərəb və fars sözlərindən mümkün qədər az istifadə etməyə, təmiz ana dilində yazmağa çalışırdı. Buna görə hətta onu ərəb və fars dillərini bilməməkdə və tərəkəmə jargonuna əl atmaqda ittiham edirdilər. Qəzetin bağlanmasının bir neçə səbəbi göstərilə bilər. Əsas səbəb isə qubernator Staroselskinin Bakıdan getməsi idi. Yeni qubernator Əkinçinin fəaliyyətini bəyənmir. Burada çap olunan mətnləri daha sərt senzuraya məruz qoyur. Siyasi xəbərlərin qəzetdə nəşrinə icazə verilmir. Qəzetin bağlanması üçün yuxarılara danoslar göndərilir. Digər səbəb 1877-ci ildə başlayan Rusiya-Türkiyə müharibəsi idi. Həsən bəy 1877-ci il sentyabrın 29-unda çıxan qəzetin 56-cı sayında yazır. Əkinçi babanı naxoşlayıb. Qəzetin gələn nömrəsinin nə vaxt çıxacağını bilmirik. Bu, qəzetin sonuncu sayı olur. Lakin Əkinçi gələcək Azərbaycan mətbuatının yol göstərəni olur. Əkinçidən sonra artıq 20-ci əsrdə ana dilində çıxan ilk qəzet Məmməd Ağa Şahtaxtinskinin 1903-cü ildə Tiflisdə nəşr etdiyi Şərqi Rus idi. Şərqi Rus qəzetində Cəlil Məmməd Quluzadə, Mirzə Ələkbər Sabir, Abbas Səhəd, Ömər Faiq Nemanzadə, Hüseyin Cavid, Məmməd Səid Ordubadi, Əli Qulu Qəmküsar, Əli Nəzmi kimi böyük marifçilər çalışırdı. Bu dövrdə müxtəlif məzmunlu Molla Nəsrəddin, Dəvət Qoç, Bakinski Raboçi, Dəbistan, Hilal, Tərəqqi, Tuti, Kəlniyyət, Babayə Əmir kimi qəzet və jurnallar nəşr edilir. Avamları, marif və mədəniyyət düşmənlərini yalancı ruhaniləri tənqid edən Məzəli jurnalında Əli Nəzmi, Məmməd Səid Ordubadi, Əli Ağa Vahid kimi söz yazarları çalışırdılar. Dövrün ziyalılarının təşəbbüsü ilə nəşr olunan Həyat, Füyuzət, Təzə Həyat, Şəlalə, Açıq Söz, Dirilik kimi qəzet və jurnalların da mətbuatımızın inkişafında böyük rol olub. Sonrakı illərdə Bakıda Kaspi mətbəsindən əlavə Tiflisdə və Gəncədə kiçik mətbələr açılmışdı.
Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra mətbuatın inkişafı daha çox partiyalı mövqe ilə bağlı idi. Kommunist, Bakinski Raboçi, Azərbaycan Gəncləri, Molodyoj Azərbaycana, Vışka, Ədəbiyyat və İncəsənət və s. 1923-cü ildən Bakıda Şərq qadınlarını, xüsusilə Azərbaycan qadınlarını ictimai-siyasi həyata alışdırmaq məqsədi ilə Şərq Qadını jurnalı nəşr olunur. İlk dəfə 40 səhifədən ibarət 1000 nüsxə tirajla çapdan çıxır. 1938-ci ildən Şərq Qadını jurnalı Azərbaycan Qadını adı ilə nəşr olunmağa başlayır. Sonrakı illərdə Ədəbiyyat, Azərbaycan Pioniri, Kirpi jurnalı kimi mətbu orqanlar çap olunur. Azərbaycan öz müstəqilliyini bərpa etdikdən sonra bir çox sahələrdə olduğu kimi mətbuatın inkişafında da dönüş yarandı. Ulu Öndər Heydər Əliyevin 1998-ci il avqust ayının 6-sında imzaladığı sərəncamla Azərbaycanda mətbuat üzərindən senzura götürüldü. Bir il sonra isə ümumilli liderin qərarı ilə kütləvi informasiya vasitələri haqqında Azərbaycan Respublikasının qanunu qəbul edildi. Prezident İlham Əliyevin 2006-cı ilin fevralın 8-də imzaladığı sərəncamla redaksiyaların Azərbaycan nəşriyyatına olan 400 min manat məbləğində borcu dövlət büdcəsindən ödənildi. 2008-ci il 31 iyulda Prezident İlham Əliyev Azərbaycan Respublikasında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi konsepsiyası kimi mühüm bir sənədi təsdiq edir. Bir il sonra Azərbaycan Respublikasının Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu yaradılır. Əkinçi qəzetinin ilk nömrəsinin çap olunduğu gün 22 iyul tarixi bütün Azərbaycanda Milli Mətbuat və Jurnalistika günü kimi qeyd edilir. Hazırda ölkəmizdə 4200-dən artıq mətbu orqan, 50-dən artıq informasiya agentliyi qeydiyyatdan keçib. Respublikamızda 36 gündəlik, 100-ə yaxın həftəlik və 80-dən artıq aylıq qəzet nəşr olunur. Əsla mənə yaxşı olduğumu söyləməyin, çünki mən ən yaxşıların da yaxşısıyam. Onun jurnalistlərə verdiyi istənilən açıqlama səs-küyə səbəb olurdu. Ringdəki rəqibləri ilə döyüşmürdü, sanki zarafat edirdi. Hər döyüşü dünyada milyonlarla insan tərəfindən izlənilirdi. Çılğın xarakterinə görə isə o heç vaxt dünya gündəmindən düşmürdü. Hazırda müasir boksun əksər taktikalarının müəllifi məhz bu boksçu hesab edilir. 20-ci əsrin əfsanələrindən biri Məhəmməd Əli. Bütün zamanların ən böyük boksçusu Məhəmməd Əli. Əsl adı Cassius Clay olan Məhəmməd Əli 1942-ci ildə ABŞ-da doğulub. Cassius 1960-cı ildə Romada keçirilən olimpiyadada ilk böyük qələbəsini qazanıb və olimpiya oyunları tarixində ən gənc çempion kimi tanınıb. Həmin qalibiyyətdən sonra vətəninə qayıdan Məhəmməd Əli Louisville-də kafelərin birinə girmək istəyərkən qara dərili olduğu üçün içəri buraxılmır. Buna qəzəblənən Cassius öz medalını çaya atır. O deyirdi, kəpənək kimi uçaram, arı kimi sancaram. Məhəmməd Əlinin yumruq zərbəsinin sürəti saniyənin 20-də biri, ağırlığı isə 1 tona bərabər olub. Əli 3 dəfə mütləq dünya çempionu adını qazanmış yeganə boksçudur. 1964-cü ildə Sonny Liston'u məğlub edərək dünya çempionu olan Cassius Clay İslam dinini qəbul edir və Məhəmməd Əli adını götürür. 1967-ci ildə ABŞ-Vietnam müharibəsi zamanı Əli hərbi xidmətə çağırılsa da bundan imtina edir. O, günahsız insanların öldürülməsini öz dininə zidd hesab edirdi. ABŞ-ın Boks Federasiyası onun bütün titullarını əlindən alır. Külli miqdarda pul cəzası ilə cərimələyir. Əlini boksdan uzaqlaşdırırlar. 1970-ci ildə Əliyə yenidən ringə qayıtmağa icazə verilir. 1981-ci ildə Əli boksu tərk etdiyini elan edir. Buna səbəb isə onun Parkinson xəstəliyinə tutulması idi.
1996-cı il Atlanta Olimpiya oyunlarının mənşəyini alovlandırmaq Məhəmməd Əliyə həvalə edilir. Həmin mərasimdə ABŞ prezidenti Məhəmməd Əlinin irqi ayrı seçkiliyə görə çaya atdığı Olimpiya qızılının əvəzində ona yeni medal təqdim edir. 2001-ci il 11 sentyabr hadisələri zamanı CNN müxbiri Məhəmməd Əliyə sual verir. Bu terrorçularla eyni dinə mənsub olduğunuz üçün nə hiss edirsiniz? Məhəmməd Əlinin cavabı belə olur. Siz Hitlerlə eyni dini paylaşaraq nə hiss edirsinizsə, mən də eynisini. 20 illik idman kariyerası ərzində 56 döyüşdə qalib gələn Məhəmməd Əli 4 dəfə evlənib. 6 övladı var. 2002-ci ildə Məhəmməd Əli Hollywoodun şöhrət xiyabanında ulduza layiq görülür. Amma o xahiş edir ki, adı müqəddəs ad olduğu üçün yerə yox, divara vurulsun. Yaxşıların yaxşısı 2016-cı il 3 iyun tarixində 74 yaşında dünyasını dəyişib. Bakının ən görkəmli tarixi abidələrindən biri sözsüz ki, Qız Qalasıdır. Bu qalanın tikilmə tarixi, mimarları və hansı məqsədlə tikilməsi hələ də tədqiq edilir. Haqqında saysız əfsanələr dolaşan qalanın niyə məhz Qız Qalası adlandırılması da çox maraqlıdır. Bakının bir neçə ərazisinə yeraltı keçidləri olan qalanı astrologiya elmi ilə necə əlaqələndirirlər? Möhtəşəm Qız Qalası barədə ən maraqlı faktlar. Əsrlərdir Bakının rəmzinə çevrilən. Tikilməsinin vaxtı və səbəbi dəqiq bilinməyən. Azərbaycanın ən sirli memarlıq abidəsi. Qız Qalası. Hündürlüyü 32 metr olan qalanın divarları üzərində həkk olunmuş Davudun oğlu Məsudun qülləsi yazısına görə memarın adının Məsud olduğu iddia edilir. Yazı tərzinin 12-ci əsrə aid olmasına görə isə bəzi tarixçilər də qalanın 12-ci əsrdə tikildiyini düşünür. Digər versiyaya görə qalanın bünövrəsi bizim eradan əvvəl 7-ci əsrdə qoyulur. İkinci hissəsi isə bizim eranın 12-ci əsrində tamamlanıb. Bu isə qalanın aşağı divarlarının yuxarı divarlara nisbətən daha köhnə olması ilə əlaqələndirilir. Aparılan qazıntı işləri nəticəsində qalanın 100 metrlik qayanın üstündə yerləşdiyi məlum olub. Məhz bu səbəbdən qala çox dayanıqlı hesab edilir. Bir versiyaya görə qala heç vaxt düşmən tərəfindən fəth edilmədiyinə görə Bakirəlik rəmzi kimi Qız Qalası adlandırılıb. Amma qaladakı pəncərələrin yalnız dəniz tərəfə açılması onun müdafiə qalası olması versiyasını şübhə altına alır. Qalanın tarixini qədim Misrə bağlayan tarixçilər də var. Onların fikrincə, bu qalanın tarixi adı Hunzardır. Hunzar, Misirlilərin yeni il Allahı, Azər Allahın evidir. Başqa bir versiyaya görə, qala astroloji müşahidələr aparılması məqsədi ilə tikilib. Dayaq divarının cənub və şərq tərəfindən zolaqların sayı 24-dür. ...24 rəqəmi gecə-gündüz ərzində saatların sayıdır. Cənuba baxan pəncərələrinin 4 olması fəsillərin... ...mərtəbələrə qalxan pillələrin 12 olması isə ildəki ayların sayına uyğun gəlir.
1859-cu ildə Qız qalasından mayak kimi istifadə etməyə başlayıblar. Qız qalasına yaxın evləri sökərkən məlum olub ki, qalaya digər giriş də var və o giriş hörülərək bağlanılır. Qız qalasının içərisində su quyusu var. Diametri 0,7 metr olan bu quyunun suyu içməlidir. Qız qalası və Şirvanşahlar sarayı arasında gizli yeraltı yolun məhz su quyusunun aşağı hissəsindən başlanması ehtimal olunur. 1982-ci ildə İçəri şəhərin şərq tərəfində qazıntılar nəticəsində aşkar edilən yol ...14. əsrə aid Multani kervansarasının altından keçərək Qız qalasına doğru gedir. Qız qalası 1964-cü ildən muzey kimi fəaliyyət göstərməyə başlayıb. ...2000-ci ildə UNESCO-nun Ümumdünya İrs siyahısına salınıb. Dünya əhəmiyyətli bu abidənin qorunub saxlanması və mövcud görkəmdə gələcək nəsillərə çatdırılması üçün Prezident İlham Əliyevin tapşırıqları əsasında 2009-2013-cü illərdə burada yüksək keyfiyyətli konservasiya işləri aparılıb. Nəticədə Qız qalasının təkrar olunmaz görkəmi tam bərpa edilib. Və salam, bu həftəlik də belə-belə işlər. Növbəti həftə yenidən bərabərik. Salamat qalın.